xaricdə yaşayan Azərbaycanlı alimlərin bu forumu inanıram ki, Azərbaycanda həm diaspor işinin, həm də elm və təhsilin gələcəkdə inkişafına bir töhfə verən tədbirə çevrilə bilər. Ümumiyyətlə, dünyada yaşayan, dünyanın müxtəlif yerlərində olan elm adamlarının bir yerə toplaşması, bir mənalı olaraq şəbəkə, bu şəbəkənin formalaşması həm ölkəmizin, həm ölkə elminin uzunmüddətli vədədə inkişafına bir vəsilə ola biləcək bir tədbirdir. Özüm şəxsən bu tədbirdə iştirakdan çox böyük zövq aldım. Bir çox gənc və müxtəlif yaşlı nəslin, yaşlı olan nəslin nümayəndələri ilə tanış oldum müxtəlif ölkələrdən. Kifayət qədər müxtəlif çeşidli olan müxtəlif, yəni müxtəlifliyi də bu forumda təmin olunub. Forumun içində uğurlar arzu edirəm.